Xüsusi karantin rejimi dövründə polis postlarının fiziki şəxslərin və nəqliyyat vasitələrinin buraxılışı qaydası təsdiqlənib. Oxuaz xəbər verir ki, bununla bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Qaydaya əsasən polis postlarından aşağıdakı şəxslər və onların nəqliyyat vasitələri buraxılır. Operativ nəqliyyat vasitələri, o cümlədən yanğından mühafizə, polis, təcili tibbi yardım, qəza xilas etmə bölmələrinin, hərbi avtomobil müfəttişliyinin, Feldiyegir rabitəsi orqanının, pul mədaxilinin inkassasiyası üçün nəzərdə tutulan Azərpoçt MMC-yə məxsus olan avtomobillərin sürücüləri və aidiyyəti sərnişinləri. Yük daşıyan avtomobillərin sürücüləri və aidiyyəti sərnişinləri, təcili tibbi zərurətlə əlaqədar səfər edən şəxslər və onlar ilə gedən ailə üzvləri yaxud qanuni nümayəndələri təcili müalicə olunma zərurətini təsdiq edən səhiyyə orqanının məktubunu təqdim etməklə. Daha ətraflı oxuazın təqdim etdiyi növbəti materialda.